hər bir problemin bir həlli var, mütləq. Və zamana buraxmaq lazımdır, deyib müdrik insanlar. Zamanla problem ya öz-özünə həll olar, ya da problem olmaqdan çıxar. Yəni, problem kimi əhəmiyyətini itirər. Hər kəsə problemsiz, gözəl, rahat bir həyat arzulayaraq sağlam səhətə başlayırıq. Həftənin ilk buraxılışı ilə sizin qarşınızdayıq. Tam 5 gün evinizin qonağı sağlam səhət verilişi olacaqdır. Nə çətininiz varsa bu da keçər, deyib. Yeni efirimizə yeni həftədən başlayırıq. Elə isə başlasın sağlam səhət. Körpələrə süd vermə zamanı rast gəlinən problemləri necə aradan qaldırmaq olar? Analar süd vermə zamanı nələrə diqqət etməlidirlər? Süd verən ana öz qida rasionuna necə nəzarət etməlidir? Ana südü həmişə faydalıdırmı? Bioloji təbabət inteqrativ müalicə mərkəzindən bu sualları cavablandırmaq üçün onkoloq-mamoloq Rəna Niftəliyeva gəlir. Ətraflı, sağlam, səhətdə. Efirdə sağlam səhətin saatıdır və siz sağlam səhət verilişinə baxırsınız. Əziz tamaşaçılar, gördüyünüz kimi çox önəmli bir mövzu ilə sizin qarşınızdayıq. Əgər övladınıza süd verirsinizsə, yaxud ailə üzvünüzdə bir xanım övladına süd verirsə, bu mövzu məhz sizin üçündür. Çünki əminəm ki, xüsusən də ilk övladına süd verən anaları düşündürən bir çox suallar olur. O suallara bu verilişimizdə cavab tapacaqsınız. Sualları kim cavablandıracaq? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin onkoloq-mamoloqı Rəna Niftəliyeva. Xoş gəlibsiniz, Rəna xanım. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070 ilə də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Rəna Niftəliyeva onkoloq-mamoloq. Azərbaycan Tibb Universitetini bitirdikdən sonra bu təhsil ocağının onkologiya kafedrasında onkoloq ixtisası üzrə internatura keçib. Almaniya, İsveçrə, Rusiya mütəxəssislərinin inteqrativ təbabət üzrə elmi praktik konferanslarında iştirak edərək sertifikatlara layiq görülüb. Almaniyada keçirilən ikinci beynəlxalq yüksək dozalı vitaminsi, eləcə də amiloterapiyanın onkologiyada tədbiqi konferanslarında iştirak edib. Türkiyədə inteqrativ təbabətlə müalicə metodları kursunu bitirib. Süd vəzi və onkoloji xəstəliklərin inteqrativ təbabət üsulları ilə müalicəsində uğurlu nəticələri var. Hər həftənin 3-cü günləri Göyçay, 5-ci günləri isə Masallı Bioloji Təbabət Klinikasında pasientləri qəbul edir. Qalan günlərdə isə Bakıda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinə müraciət edə bilərsiniz. Çox maraqlı mövzu, doktor. Xüsusən də İlk ana olan qadınları ən çox düşündürən suallar budur. Övladıma süd verirəm, xəstələndim, antibiotik içə bilərəmmi? Yaxud uşağa biraz geç süd verdim, süd vəzində köhnəldimi? Uşağa zərər verə bilərmi? Nə içə bilərəm, nə içə bilmərəm? Yaxud südü necə kəsməliyəm ki, sonra mənim üçün problemlər yaranmasın? Bütün suallara cavab tapacaq. Öncə istəyərdim, söhbətə bununla başlayaq. Süd verməmiş qadının süd vəzi ilə, süd verən qadının süd vəzi arasında hansı fərq var? Çox maraqlı sualdır. Süd verən ananın süd vəzisi daha çox formalaşmış olur. Həm hamiləlik, həm də süd vermə keçirən ana, ən azı 4 ay, 6 ay süd vermiş ananın süd vəzi də olan hüceyrələr daha çox diferensiasiya uğrayır, daha yetişkin olurlar və buna görə də belə hüceyrələrdə xərçəng olma ehtimalı azalır. Bu, həmçinin bu deməkdir ki, süd vermə bizi süd vəzi xərçəngindən müəyyən qədər qoruyur. Doktor, 4 ay qeyd etdiniz. Adətən mətbuatdama 2 il yazırlar. 4 ay mı effektivdir, yoxsa 2 il? Minimal götürülən, yəni süd vəzinin inkişafına təsir edən bir müddəti dedim. Əslində, uşağa süd vermə ən azı 6 ay olmalıdır və 2 il və daha uzun sürə o artıq ananın istəyinə bağlıdır, övladına bağlıdır və daha uzun sürədə ana övladını südlə bəsləyə bilər.
Bir də doktor, bəzi qadınlar deyirlər ki, mən uşağıma 2 il süd vermişəm. Eləsi var deyir, bağçaya gedənə qədər süd vermişəm. Süd verdiyimə görə məndə süd vəzi xərçəngi yaranmaz. Doğru fikirdimi? Yəni uşağa çox süd verən qadınlar daha çox mu sığortalanmış olurlar süd vəzi xərçəngindən? Statistik olaraq uşağını südlə bəsləyən analar arasında süd vəzi xərçəngi daha azdır. Amma bu demək deyil ki, biz süd vermişiksə, bu süd vəzi xərçəngindən tamamilə qoruyub. Buna görə də baxmayaraq ki, süd vermişik, onun lazım gələn müddətdə həkim müayinəsi və özünü süd vəzi müayinəsi hər ay, hər qadın etməlidir. Və süd verən qadında hansı problemlər yarana bilər? Adətən hansı problemlərlə qarşılaşırsınız? Ən çox süd vermə dönəminin əvvəlində, xüsusilə də ilk 3 ayda, hətta deyərdim ki, doğumdan sonraki birinci, ikinci həftədə ki, süd gəlir anaya. Ən çox xanımlar onda çox problem yaşayırlar. Xüsusilə də birinci uşağı olduqda həm təcrübə azdır, birinci uşaqdır. Bu zaman nə baş verir? Süd, uşaq hələ körpədir, yetərincə süd əmə bilmir, onun az bir miqdar süddən doyur, yatır və anaya isə çox süd gəlib. Və bu zaman əsas problem başlayır. Nə etmək lazımdır? Uşaq əmdiyi qədər südü əmməlidir, biz qalan südü boşaltmalıyıq. Və bu bizi nədən qoruyur? Südün yığılaraq süd qızdırması dediyimiz mastit halının və əvvəl bu süddə, süd vəzidə durğunluq baş verir, laktastaz. Sonra isə artıq bu vaxtında üstünə düşülməzsə mastit, mastiti düzgün müalicə eləməsək süd vəzidə abses kimi irindi bir kistanın formalaşmasına gətirib çıxaracaq. Və bu baxımdan anaların əslində bir ana məktəbi olmalıdır, hamiləlik vaxtı. İnsan uşağı necə qulluq etmək lazımdır, süd vəzilərə necə qulluq etmək lazımdır, süd vermə zamanı olan hər bir şey haqqında maraqlanıb öyrənməlidir. Və bunu biz bu önləmək üçün süd durğunluğunu mütləq uşaq əmdikdən sonra qalan südü boşaldılmalıdır. Bu həm də süd vəziyə südün azalmamasına kömək eləyir. Çünki süd vəzi belə orqandır ki, o nə qədər çox süd versə, o qədər çox süd gəlir. Bunun fərqi yoxdur. Onu uşaq mı əmdi, pompayla mı boşaltdılar, əlinlə mi sağdı, pompa hər adamın əlinə düşən bir şey deyil, şəraitdən asılı olaraq. Amma süd vəzini əllə sağmaq da bu bir ziyan bir şey deyil. Bəzən hətta xüsusilə də yaşlı analar, nənələr deyirlər ki, əllə südü sağma, südünü sağma, basarsan, əzərsən, nə isə yaranar, pis bir şey yaranar. Əslində bu heç bir şey deyil. Onun düzgün texnikası var. Bu internet saytlarında da var. Uşağı əmizdirdikdən sonra mütləq qalan süd boşaldılmalıdır. Uşağı əmizdirdikdən hər dəfə eyni döşü vermək olmaz. Və yaxud da hər dəfə iki döşü vermək olmaz, biraz birindən, biraz birindən. Bu, həm süd durğunluğuna gətirib çıxardır, eyni zamanda südün azalmasına çıxır. Uşaq böyüdükcə süd istəyəcək. Bizi izləyən tamaşaçılarımızdan, xanım tamaşaçılarımızdan yəqin ki 90%-i bilmirdi ki, demək ki, əvvəlcə bir süd vəzi ilə uşağı əmizdirmək lazımdır, sonra digərini. Bəli, növbələşdirmək lazımdır. Hamı hərəsini biraz əmizdirir ki, süd qalmasın. Yox, yox, o düzgün bir taktika deyil. Belə olduqda hər iki süd vəzi də qalan süd orada yığılıb qalır, birincisi. Bu, südün azalmasına gətirib çıxardır. İkinci odur ki, südün ön hissəsi karbohidratla zəngindir, arxa hissəsi isə artıq yağlı süddür. Və bu yağlı süd uşağın daha yaxşı inkişaf etməsinə, çəkisini artırmasına, çəki almasına kömək edir. Buna görə də süd vəzidəki süd mümkün qədər bir süd vəzi tam uşaq yeyəndən sonra, tam boşalandan sonra obrisi süd vəzinə keçmək lazımdır. Buna vaxt etmək olar ki, bir süd vəzini yedi, uşaq doymadı, ikinci süd vəzi ilə onu doydurmaq olar. Əgər süd normaldırsa, adətən bir süd vəzi ilə uşaq doyur, hətta orada qalan artıq südü sağmaq lazımdır ki, çünki uşaq böyüdükcə onun tələbatı artır. Bugün o 70 milli əmirsə, sabah 100-120 getdikcə əmmə miqdarı artacaq və əgər bugün süd tamamilə boşaldılmasa, süd azalacaq və sonra uşaq ac qalacaq. Yəni, uşağı doyuracaq qədər süd gəlməyəcək. Bu baxımdan südün boşaldılması vacibdir. Və biz südü boşaltmasaq nə baş verə bilər? Bəli. Südü boşaltmadıqda laktastaz dediyimiz süd durğunluğu yaranır.
Süt durğunluğu özün nə ilə bürüzə verir? Süt bəzidə sanki daşlaşma, bərkimə, ağrılı olur, əmzirmə zamanı ağrı olur. Belə biz erkən müdaxilə etməsək, südü boş, bu zaman bir tədbir var, südü boşaltmaq süd vəzindən. Uşaqlamı, pompaylamı, əlləmi, hər hansı bir üsulla süd vəzini tamamilə boşaltmaq. Südü geç, əgər biz geç boşaltsaq nə baş verir? İstər istəməz uşaq əmizdirən anaların giləsində çat və s. mikro çatlar ola bilər, böyük çatlar, gözlə görünən çatlar ola bilər, qabıqlanma və s. ola bilər və uşağın ağzında da həmişə müəyyən infeksiyalar var, bu normal bir haldır. Ananın çat hissədən süd vəziyyə mikroblar keçir, orada yığılmış süd mikroblar üçün yaxşı mühitdir və belə bir mühitdə artıq mastit inkişaf etmiş olur. Nə baş verir? Həmin dolğun sərtləşmiş hissədə qızartı, şiddətli ağrılar, temperaturun başlaması baş verir, yüksəlməsi baş verir. Əvvəl yerli olaraq temperatur hiss edə bilərik, vaxtında müdaxilə etməsək, bu zaman ümumi bədən temperaturunun qalxması, qripə, sanki qrip olmuş kimi qripə bənzər simptomlar deyirik. Sümüklərdə ağrı, baş ağrısı, can ağrısı baş verir. Və bu anda da biz yenə də müdaxilə etməsək, həkimə müraciət etməsək, bu zaman həmin mastit olan hissədə abses əmələ gəlmiş olur. Abses olduqda ağrıların xarakteri dəyişir. Sanki pulsasiya eləyən zoqquldayıcı da bəzən deyirlər. Belə bir ağrılar baş verir. Əl vurduqda elə bil ki, orada bir boşluq var. Çox ağrılıdır. Çox bədən temperaturunun çox yüksək olması, üşütmə, qızdırma 38.5-39 dərəcəyə qədər temperaturun qalxması. Və belə olduqda bəzən cərrahın müdaxiləsinə ehtiyacı olur. Cərrahi üsulundan südü boşaltmaq mümkündür və yaxud da onu sadəcə ultrasəs müayinəsinin altında şprislə də boşaldaraq yüngülləşdirmək olur və lazım gələn müalicəni təyin edirik. Bu mərhələdə yenə də həkimə müraciət etmədikdə abses bir irinli boşluqdur, o axmağa yer axır, gəzir, o süd vəzinin içərisində də özünə yol açıb yayıla bilir və dəriyə doğru da çox zaman dəriyə doğru inkişaf edərək bəli, dərini deşir və irin axmağa baş verir və bu zaman nə baş verir? Yenə də dəridə olan mikroblar. Belə hallar indi çox azdır, adətən həkimə müraciət edirlər. Yəni, amma belə bir ağırlaşma olmalıdır. Çox zaman bu nədən baş verir gec müraciət etmək? Yenə də sağ olsun nənələrimiz, analarımız deyirlər ki, məndə də belə idi. Ürəyi nəyisə istəmişdi, yumsunmuşdu, ondan oldu. Yəqin filan şey, yəni yozurlar ora, bura. Amma halbuki burada heç bir ürəyi nəyisə yemək istəmək, burnuna bir iyi dəymək deyil. Problem odur ki, süd vəzi qaşıqdan qorxudurlar. Deyirlər ki, süd vəzi gəlibdi, el arasında deyirlər ki, süd vəzi gəlibdi. Bunu neynirlər? Dəmir qaşığı, bəli, qaşığı qaynar belə şey dissindirirlər ki, göy ondan keçəcəkdir, ondan da keçmir təbii ki. Yəni, necə bunu etmək mümkündür, Ana xanım? Burada ancaq həkim yardımına. Evdə nə etmək olar? Birincisi, bəzən süd tıxanıqlığı baş verir. Bu kanalın hansınsa biri süd tıxanıqlığına olur. Yəni, nə olur? Qatı süd nazik kanalı tuta bilir və xüsusilə də suyu az içəriksə biz. Suyu az içdiyimiz zaman analar öz normalarından əlavə 1 litrəyə qədər əlavə su qəbul eləməlidirlər, mayı qəbul eləməlidirlər. Və süd qatı olduqda və yaxud da kanal, süd kanalı birinci uşaqdır, nazikdir. Yəni, belə olduqda süd tıxanıqlığı baş verir və əvvəl bizim ancaq evdə edəcəyimiz bir şeylərdir. Süd durğunluğudur. Ya uşaq bunu əməlidir, ya biz bunu sağmalıyıq, ya pompayla boşaltmalıyıq. Sadəcə boşaldırıq və həmin hissəyə soyuq kompres. İsti yox, soyuq kompres. Çox zaman internet səhifələrində də mən isti kompresin şahidi oluram. Bu düzgün deyil. İltihab başlayan bir yerə isti kompres qoyulmaz. İstini o yerə qoymaqlar gilə nahiyyəsinə. Doktor deyilər, soyuqlayar, soyuq qoyarsınız. Soyuqlayar. Buz bəzən çox gözəl bir müalicədir. Düzdür, biz buzu sağlam insanın qarnına, məsələn, buz qoysan, o soyuqlaya bilər. Amma qanaxma zamanı,
digər bəzi hallarda Bəli. Kəskin iltihabın qarşısını almaq üçün bəzən buz kompresləri qoyuruq və bu inanınız ki, heç bir soyuqlama baş vermir, amma insanın xeyrinə baş verir və həmin qızarmış isti yerə biz buz kompresi qoyarıq. Amma gilə ətrafına isti kompres qoymaq olar bu nəyə görə? Bir balaca o tıkanıqlar açılsın, süd gəlsin. Amma bütün süd vəziyyə isti kompres qoymaq zamanı nə baş verir? Bir az da süd artır, istidən iltihablar, damarlar genişlənir və iltihab daha da qızışır. Buna görə də soyuq kompreslər daha yaxşıdır. Və siz həmişə mənə bir kələm kompresi sualı verirdiniz. Bəli, məşhur kələm kompresi. Bax, burada kələm kompresi işimizə yaraya bilər. Necə bir kompresdir? Onu da istəyib, bişirəyim, istəyəyim kimi yox. Kələm, adi ağ kələm yarpaqlarını soyuducuya qoyurlar, donur dondurmada. Donandan sonra yumşalır. Sonra onu belə bir az əzirlər oxlovla və s. və həmin asitli döşü soyuq-soyuq kompres qoymaq olar. Bu, niyə məhz kələm? Ona görə ki, kələmdə deyirlər ki, hansısa kükürtlü fermentlər var, bu iltihabın azalmağına kömək eləyir. Və bu baxımdan, bax, kələm kompresi burada işə yarayır. Doktor, amma soyuq kompresi. Bəli, xanımlarımızdan biz müxtəlif mövzularda xanım olsun, kişi olsun suallar alır və mən o sualları adətən toplayıram ki, uyğun bir həkim gələndə yönəldim. Bu, uşağa süd verməklə bağlı, süd vəzində yaranan problemlə bağlı xanımlarımız yazırlar ki, xüsusən də ilk ana olan xanımlar, bəzən onlara uşağa süd verməyin doğru taktikasını öyrətmirlər, yanlış əmizdirmək nəticəsində gilədə müxtəlif yaralar əmələ gəlir. Bəli, bəli. Və sonra o yara onu incitdiyinə görə uşağa süd verə bilmir və ardınca da sizin dediyiniz, sadaladığınız proseslər baş verir. Əgər kiminsə süd vəzinin giləsində bir yara varsa, bir çat varsa, bəs bunun çıxış yolu nədir, doktor? Niyə eləməlidir o ana? Süd düzgün əmizdirmə texnikasını öyrənmək lazımdır. Bunu da yenə də deyirəm, uşaq anadan olandan sonra yox. Bu 9 ay müddətində insanın düşünməlidir ki, onu öndə nələr gözləyir və ona elmi, bilikli olaraq hazırlaşmaq lazımdır. Və düzgün uşağı, düzgün əmizdirmə texnikası. Əgər buna baxmayaraq, süddə yenə də süd vəzinin giləsində çatlar yaranmışsa, bu zaman əmizdirmə pozisiyasını dəyişdirmək lazımdır. Çünki uşaq dili ilə həm süd vəzinin giləsini, həm müəyyən o areola dediyimiz qırmızı dəri hissəsini ağzına almalıdır. Ona fikir vermək lazımdır. Sadəcə süd vəzindən yapışmamalıdır. Sadəcə gilədən yapışmamalıdır. Bəli. Uşağı elə tutmaq lazımdır. Onun üzü, burnu süd vəziyə dəymiş vəziyyətdə. Və bu zaman pozisiyaları dəyişdikdə uşaq həmişə eyni tərəfi travmaya uğratmır. Yəni, buna görə də həm də bu nəyin qarşısını alır? Süd vəzidə çoxlu paycıqlar var, süd payları və onların da istiqaməti fərqlidir. Əgər fərqli pozisiyonlarda əmizdirdikdə durğunluq baş vermir hər dəfə. Başqa-başqa hissələri süd vəzinin boşalması daha rahat olur. Və çox zaman bir də ki, bizim problemlərimiz nə ilə baş verir və həkimə niyə getmirlər? Həkim dərman yazar və bu sütə keçər, Bəli. Uşaqda müəyyən bir fəsadlar yarada bilər. Ümumiyyətlə, problem başlayanda həkimə müraciət etdikdə, ən azından mən sizə dedim, birinci mərhələdə ki, laktostaz baş verib, bu artıq mastitin başlanğıcıdır. Buna biz deyirik iltihabi mastit. İnfeksiyon mastit yox, iltihabi mastit. Çünki orada genişlənmə müəyyən bir travmalar yaradır və iltihab başlayır. Bu dövrdə sadəcə ananı başa salırsan, soyuq kompres və ağrısı çoxdursa, ağrı kəsici uşağı əmizdirmək və yaxud da döşü boşaltmaq. Və əgər biz bu etapdan keçmişiksə, artıq qızartılar başlamışsa, bu zaman anaya antibiotiklərin təyini mütləqdir. Çox zaman mütləqdir. Amma baxmayaraq, inteqrativ tiblə, əgər iltihab yeni başlamışsa, biz yenə də gözləmə taktikası seçə bilirik və inteqrativ tibdə xüsusi o iltihab zonasında olan ödemi götürmək üçün preparatlar var. İltihabın o kəskin əlaməti olan qızartını, şişkinliyi azaltmaq üçün bitkisəl dərmanlar var ki, bunlar südə çox az dozalardadırlar və südə keçmirlər, keçsə də heç bir sorun yaratmırlar uşaqda və bu həmin mərhələdə antibiotiksiz müalicə edə bilirik. Və müəyyən bir etap var ki, bundan sonra mütləq anaya antibiotikin təyini lazımdır. Nə baş verir, doktor? Və burada da evdə hansı, necə gəldi antibiotik təyin etmək olmaz. Həkim
onu seçməlidir. Bəzi antibiyotiklər südə keçmirlər demək olar, ya çox az keçirlər. Və bu zaman yüngül antibiyotiklərlə biz gedirik, hansı ki uşağa ziyan etməyəcək və südə çox keçməyəcək. Bu qrup antibiyotiklər təyin olmalı. Təbii ki, burada ananın antibiyotika həssaslığı və s. allergik reaksiyası bunları nəzərə almalıyıq. O dövrdə qadın uşağa süd verə bilərmi? Antibiyotik qəbul etdiyi dövrdə. Süd verməlidir. Ona görə ki, biz dedik ki, bunun əsas maddəsindən biri süd vəzini boşaltmaqdır. Biz əgər əmizdirməni dayandırsaq, o zaman süd durğunluğu da artacaq. Və antibiyotik təyini oluna oluna ana uşağına süd verə bilər. Bunun uşağa heç bir ziyanı yoxdur, amma yenə də mən ad demirəm antibiyotik adı, çünki onsuz da apteklər də dərman satır ölkəmizdə, tibb bacıları da dərman yazırlar. Yəni bu xüsusi qrup antibiyotiklər ana südünə az keçərlər və yaxud da uşağa da ziyan, keçsə də uşağa ziyan verməzlər. Biz bu qrup antibiyotikləri seçirik, təyin edirik. Eyni zamanda bunu təyin etməkdən ötürü də bir həkimə müraciət etmək lazımdır. Əlbəttə ki, mütəxəssis həkimə müraciət etmək lazımdır. Yalnız anada müəyyən köp əlamətləri baş verə bilər. Bilirik ki, biz antibiyotiklərin təyinindən bizə bağırsaq, necə ki, süt vəzidə olan bakteriyalar məhv olacaq, biz mastiti azaldacaq əlamətlərini. Eyni zamanda mədə bağırsaqda da olan, bizə xeyirli olan bakteriyalar da məhv ola bilir, probiyotiklərimiz. Ona görə bəzən uşaqda da köp əlamətləri, ishal, iştahsızlıq kimi hallar ola bilir, sancılar arta bilir, eləcə də anada. Bu halda yenə də həkim məsləhəti ilə, pediatr məsləhəti ilə uşağa probiyotiklər təyin etmək olar, eləcə də ananın özü də probiyotik ala bilər. Təbii ki, antibiyotiklərin yan təsirləri var, amma bunlar əgər baş verərsə, həkim nəzarətində olan olarsa, həkim onu önləmək üçün əlavə dərman və yaxud da tədbirlər görəcək. Doktor, bəs əgər qadın sadəcə xəstələnibsə, bir infeksiya yoluxubsa, özünün temperaturu qalxıbsa, yəni özünü müalicə etmək üçün nə etməlidir? Bəzən anaların temperaturu qalxır deyir, əgər sənin temperaturun varsa artıq uşağa süd verə bilməzsən. Südün keyfiyyətinə təsir göstərir. Ananın temperaturu varsa südün keyfiyyəti dəyişirmi? Ananın temperaturu varsa uşağını əmizdirə bilər. Bu, yenə də deyirəm, əgər mastit səbəbindən olan temperaturdursa, burada əmizdirmə mastitin müalicəsinin bir hissəsidir. Döşü boşaltmaq. İkinci tərəfdən ana qripə yoluxa bilər, qulaq, burun iltihabları ola bilər və digər orqanların iltihabı. Əgər hər hansı bir infeksiya yoluxmuşsa, temperaturu varsa ana uşağını əmizdirə bilər. Heç bir problem deyil, süd istidir və s. soyuqdur, onun dəxli yoxdur. Sadəcə ana təmizliyinə riayət etməlidir. İnfeksiyaların əksəriyyəti südlə uşağa keçmir və bu zaman ana əllərini təmiz yumalıdır, uşaqla təmasdan, sıx təmasdan qaçmalıdır və əmizdirən zaman, uşağını qulluq edən zaman maskalardan istifadə etməlidir və bu zamanda bir maskanı 3 gün istifadə etmək olmaz. Maskalarını gündə 2 dəfə, 3 dəfə, ən azı 3 saatdan bir maskalarını dəyişməlidir. Və bu uşağa infeksiyanın keçməyinin qarşısını almaq üçün. Çünki infeksiyaların çoxu hava damcı infeksiyalarıdır. Yalnız bəzi infeksiyalar var ki, bunlar süd verməyə əks göstərişdir. Bu aktiv vərəm olan anada aktiv vərəm varsa, nə vaxtsa keçirilmiş vərəmə aid deyil. Hal-hazırda aktiv vərəm olarsa, o zaman süd vermə əks göstəriş ola bilər. Belə bir virus var, insan limfotrofik virusu. Bu zaman uşağa süd vermək, südü vasitəsilə uşaq yoluxa bilər deyə vermirik. Bundan başqa HIV dediyimiz spit, AIDS-ə səbəb olan infeksiyalar olarsa, bu zaman süd vermə əks göstərişdir. Bir də bəzi, məsələn, hepatit B olan ana və s. burada da pediatrla, infeksionistlə məsləhət etmək lazımdır. Əgər sadəcə daşıyıcıdırsa, uşaq anadan olan kimi müəyyən immunoglobulinlər vurulur, peyvənd olunur ilk saatlardakı ana südülə uşağa infeksiya keçməsin və belə analara belə tədbirlər görülübsə süd verməyə icazə verilir və uşaqlarda yoluxma baş vermir. Doktor, nə yaxşı çox üzr istəyirəm, vərəmi qeyd etdiniz. Bizim cəmiyyətimizdə əgər bir nəfər hansısa bir xəstəlik keçiribsə, bir növ belə yarlıq kim üzərində qalır. Yəni 10 il, 15 il bundan əvvəl vərəm olubsa, hələ də cəmiyyət kimi deyirsə, onu vərəm olmuş vakəsi deyirsən. Amma çox yaxşı ki, bunu xüsusən qeyd etdiniz, çünki bununla bağlı da bir sual almışdıq. Demək ki, əgər ana illər əvvəl vərəm olub sağalıbsa,
rahat bir şəkildə övladına süd verə bilər, deyilmi? Sizin dediyiniz məhdudiyyət hal-hazırda vərəm xəstəsidirsə, ona aiddir. Bir də doktor, bizim cəmiyyətimizdə ana südündə mikrob deyilən bir anlayış var. Onu da qeyd edim ki, mən də məhz bu düşüncədə olan bir pediatrın qurbanı olmuşam, övladına süd verə bilmədim. Ana, qadın yeni ana olan kimi bəzən məsləhət görürlər ki, uşağa süd vermədən get südünü yoxlat. Birdən südündə mikrob olar. Ana da gedir südünü əkdirir. Bu da təxminən bir həftə, iki həftə vaxt aparır. O iki həftə ərzində uşaq ac qalmayacaq. Uşağa süni uşaq yeməyi verirlər. Sonra da uşaq ananın südünü qəbul etmir. İstərdim buna da bir aydınlıq gətirəsiniz. Bu ana südündə mikrob nə məsələdir? Ola bilər mi həqiqətən? Bu çox bir yanlış fikirdir. Ana südündə heç bir mikrob yoxdur. Əgər bu əkilmə zamanı bizim dərimizdə olan bakteriyalar var. Onlar həmişə bizlə yaşayırlar. Stafilokoklar var. Stafilokokus epidermidis, ayrı streptokoklar var. Və bunlar bəzən uşaqların ağzında da olur. Yəni, dəri, süt verərkən, o süt dəri ilə kontakta girir analiz verəndə süt verərkən. Və o əkilmə cavabından həmin bakteriyalar gəlir. Hansı ki, insanın dərisində yaşayırdılar. Yəni, bu sütdə bakteriya var. Mikrob var. Buna görə südü kəs. Bu tam yanlış fikirdir. Mən qeyd etdiyim infeksiyalar zamanı yalnız süt vermə qadağandır. Süt vəzidə herpes olarsa, süt vəzi dərisində herpes olarsa, bu zaman uşağa süt verilmir. O da əgər mümkündürsə südü sağmaq, ana sağalana qədər. Burada belə tövsiyələr var. Müvəqqəti süt verməyə əks göstəriş olan hallar var. Məsələn, süt vəzinin herpes infeksiyası. Bu zaman süt vəzi sağalana qədər südü sağıb atırlar, anaya vermirlər. Sağaldıqdan sonra yenidən uşağı əmizdirmək olar. Bəzən pasterizasiya suluyla, dondurma suluyla bəzi bakteriyalar, viruslar ölə bilir. Dondurulub açılmış südü uşağa vermək olur. Bunu da yenə də pediatr məsləhətinlə bu zamanda südə davam etmək olar. Bir də ki, süt verməyə əks göstəricilər, yəni belə bir bakteriya süddə çıxdı, bunu uşağa vermək, belə bir şey yoxdur. Bir də uşaqlar tərəfindən olan əks göstərişlər var, bəzi irsi xəstəliklər var, fenilketonuriya və s. kimi. Bu zaman nəinki ana südü, eləcə də maqazində satılan adi sütlər belə uşaqlara əks göstərişdir və bu zaman xüsusi qidalarla onları qidalandırırlar. Təbii ki, bu da pediatr nəzarəti altında həyata keçir. Doktor, mən istərdim ümumiyyətlə inteqrativ tip haqqında məlumat verərdiniz. İnteqrativ tip nədir? Bunun bir düsturunu verə bilərsinizmi? İnteqrativ tip təbiətdən gələn təbii üsullarla, mən onu çalışdığım qədər sadə sözlərlə izah etməyə başlayacağım. Təbiətdən gələn müalicələr var, zamanın sınağından çıxmış müalicələr. O qaşıq qızdırıb basmaq kimi yox. Yəni, bu zamanın sınağından çıxmış, effektivliyi sübut olunmuş xalq təbabətimi, bitki fitoterapiyamı, hər hansı bir iynə batırma üsullarımı və s. bunların toplam cəmi inteqrativ təbabətdir. İnteqrasiya edib, yəni bunlar zamanın sınağından çıxıb, özünün effektivliyini tanıdıb, yan təsirlərinin, əlavə təsirlərinin olmadığı sübuta yetirilib və xəstəliklərin müalicəsində müasir tiblə istifadə etmək olar. Və inteqrativ tibbin bir hissəsi də həm də modern tibdir. Yəni, İnteqrativ tip həkimi adi bir alternativ tipçi deyil. Yəni, bir üsulu bilə, ancaq onu eləyə və xəstəyəsinə də desin ki, sən getmə, modern tipdə bu mümkün deyil, mən səni sağaldacam və s. Bu, belə bir üsul deyil. Bu, belə bir tipdir ki, inteqrativ tip. Lazım gəldikdə modern tipin bütün yöntəmlərini istifadə edirik və yanaşı olaraq belə deyim, bioloji müalicələri tətbiq edirik. Bəzən isə xəstəyə görür ki, ancaq bioloji müalicələr, yüngül müalicələr bəs edəcək, bitkisəl preparatlar bəs edəcək və bu zaman yalnız təbii üsullarla müalicəni ortaya atırıq və belə görürük ki, İnteqrativ tiblə müalicə yalnız modern tiblə müalicədən çox-çox üstünlüyə malikdir. Çünki modern tibbin də çatışmayan cəhətləri var. Xəstələr xronikləşməyə doğru gedir xəstəliklər və biz əgər eyni zamanda inteqrativ
tiblə müalicə etdikdə bu xronikləşmənin qabağını ala bilirik, xronik xəstəliklərin müalicəsinin də qarşısını ala bilirik. Eləcə də ana süd verən zaman hər hansı bir iltihab olarsa, bəzən onu kimyəvi dərmanlar istifadə etmədən inteqrativ tibdə olan bitkisəl müalicələrlə müalicə etmək mümkündür. Mümkün olur həm süd vəzi iltihabında, həm qrip və s. digər infeksiyalar keçirən analar bu zaman həm onlara məsləhət verə bilirik, əmizdirmə yöntəmləri kimi, həmçinin inteqrativ tiblə tam müalicə. Və mən onu da qeyd edim ki, mən burada antibiotiklərin istifadəsini vurğuladım. Antibiotiklər həmişə lazım deyil. Antibiotiklər təbii ki, olmazsa olmazın xəstəlikləri var ki, biz o anada da olsa, ana olmayan digər şəxsdə də olsa, artıq onu antibiotikləri tətbiq etməsək bu xəstəlik ya sağalmaz, ya uzanar, ya da fəsadlaşar. Bu zaman biz antibiotikləri yenə də həkim məsləhəti ilə hansı antibiotik, hansı halda təyin olunmalıdır. Digər hallarda isə antibiotiklərin istifadəsinə ehtiyac yoxdur. Məsələn, xalq arasında nə var? İshal olan kimi tetrasiklin alıb içirlər. Bəli. Özləri. Və çox adam bilmir ki, tetrasiklin antibiotikdir və ən zəhərli antibiotiklərdən biridir. Uşağa da rahatlıqla verilir. Hətta bir neçə tetrasiklini bir gündə içib müraciət edirlər. Gəlirlər ki, doktor, ishal oldum, 3 gündür, ondan çox günə 10 dənə tetrasiklin içmişəm, amma mənə xeyri yoxdur. Yəni, tetrasiklin də bir antibiotikdir və çox zəhərli antibiotiklərdən biridir və ishala həmişə antibiotika ehtiyac yoxdur. İshalın özünün müalicəsi var bu zaman. Əgər bu infeksiya ilə bağlıdırsa, infeksiya necədə müraciət etmək olar və yaxud mədə bağırsaq həkimlərinə müraciət etmək olar. Eləcə də qrip, burun zökəm zamanı və digər sinusitlər zamanı bunlar çox zaman onların mənbəyi viruslar olur və virusları antibiotiklər məhv etməz. Sadəcə virus infeksiyasına antibiotik qoşularsa, xəstəlik uzanarsa, bu zaman yanaşı olaraq antibiotiklərin istifadəsi həkim seçim edə bilər. Və buna görə də mən qrip oldum, yanıma müraciət edən xanımlarda olur. Qrip oldum, temperaturum qalxdı, süt vermədim temperatura görə. Plus dərman da antibiotik içdim, ona görə süt vermədim. Yəni bunların nəticəsində süt uşaqları süddən kəsmə halları baş verir və yaxud da süd vəzidə südün yığılaraq iltihablaşmasına, mastitlərin inkişafına səbəb olur. Bəzən tamaşaçılarımız yazırlar ki, doktor, bioloji təbabətdə, yəni inteqrativ tib deyiləndə bu şərq təbabətidirmi, yoxsa xalq təbabətidirmi? Amma biz ümumi inteqrativ tibbin cədvəlinə baxanda görürük ki, orada fərqli müxtəlif müalicə usulları var. Onlardan yalnız biri xalq təbabətidir. Buna da aydınlıq gətirərdiniz. Yəni, inteqrativ tibbin şərq təbabəti ilə bir əlaqəsi varmı? İnteqrativ tibbin, bəli, şərq təbabəti ilə də əlaqəsi var, Çin təbabəti ilə, eləcə də onun modern formaları var, qərbdə onu inkişaf elətdirmişlər. Eləcə də xalq təbabəti bura aiddir, fitoterapiya aiddir, manual terapiya, osteopatiya və s. masaj, fizioterapiya, hər şey bu inteqrativ tibbin içərisindədir. Hətta mən sizə dedim, modern tib. Yəni ki, ona görə adilə inteqrativ. Modern tiblə təbiətdən gələn, keçmişdən gələn və effektivliyi sübuta yetirilmiş müalicə üsullarının birlikdə tətbiqidir. Bəs doktor, müalicə üsulları hər halda xəstəlikdən xəstəliyə yaxud xəstədən xəstəyə seçilir, deyilmi? Çünki biz baxanda görürük ki, orada çox sayda müalicə üsulları var. Nəyə görə seçilir? Yəni, nəyə əsasən, hansı faktorlar nəzərə alınır? Deyək ki, əgər bir qadında süd vəzi ilə bağlı hər hansı bir problem var. Deyək ki, elə uşağı əmizdirə bilməyib, süddən yaranan bir problem varsa, hansı müalicə üsulunu seçirsiniz? Hansı müalicə üsulu daha effektiv olur? Süd vəziləri ilə bağlı. Süd vəzinin müxtəlif xəstəlikləri var. Xoş xəstəlik xəstəlikləri, eləcə də süd verməklə bağlı. Çıxan, mən bayaq qeyd etdim ki, iltihabın ilk mərhələlərində inteqrativ tibdə xüsusi dərman preparatları var ki, onlar iltihabı qısa müddətdə dayandıra bilirlər və biz iltihabı süd vəzidə dayandırsaq, antibiotika ehtiyacımız olmayacaq. Südü boşaldacaq, preparatları təyin edəcəyik və heç bir antibiotiksiz biz
bu mastitin qarşısını almış olacaq, inkişafını geriyə apara biləcək. Eləcə də süd vəzinin digər xoşxassiyyəli xəstəliklərində, tək süd vəzini yox, digər orqanların da xərçəng önü xəstəliklərində inteqrativ tip üsullarını tətbiq edərək xəstəlikləri geri aparmaq mümkündür. Əfsus ki, bu modern tipdə belə bir müalicə mümkün deyil. Modern tip çox yaxşıdır, inkişaf edib. Amma orada belə bir şey var. Xəstənin təzyiqi qalxdısa, təzyiq dərmanı verirsən. Səbəbini öyrənmirsən. Bəlkə bu böyrəklə bağlıdır, bəlkə beyin qan dövranının pozğunluğu ilə bağlıdır və s. Amma inteqrativ tipdə, məsələn, boyunla bağlı olan müalicələrdən sonra bilirsiniz, beynə gedən damarlar boyundan keçir və fəqərələrin arasından böyük fəqərə arteriyaları gedir beynə. Bəzən boyunla bağlı olan problemlərə görə beyin qan dövranında kəsişməmazlıqlar baş verir ki, bu arterial təzyiqin qalxmasına səbəb olur. Modern tipdə yalnız xəstə getdi, təzyiqi var, təzyiqi neçə müddətdir, nə qədər qalxır, buna uyğun olaraq ona dərman təyin olunacaq. İnteqrativ tip klinikasında isə səbəb öyrənilir. Məsələn, onurğa nahiyəsinə olan iynə batırma, fizioterapiya və s. nəticəsində ki, sağlamlaşdırma baş verir, bu zaman arterial təzyiq artıq üzü düşmüş olur və xəstə illərlə arterial təzyiq üçün dərman içməkdən qurtulmuş olur. Eləcə də digər xəstəliklər bu cürdür. İnteqrativ tip simptomatik müalicə deyil. Şəkər qalxdı, şəkər dərmanı ver, təzyiqi qalxdı, təzyiq dərmanı ver, başı ağrıyır, ağrı kəsici ver. Biz burada xəstəliklərin patogenizini, çox təəssüf ki, patogeniz tibb universitetində hamıya öyrədilir. Amma o qədər patogeniz öyrənirsən, amma müalicə təyin etdikdə o patogenizi lazımı qədər tətbiqini biz görmürdük. Amma inteqrativ tipdə xəstəliklərin patogenizinə uyğun olaraq seçilir. Bəzən bu bizim seçimimiz modern tipdə bir dərman vasitəsi deyil. Biz bu dərmanı, biz bu müalicə üsulunu inteqrativ tip arasında tapırıq. Azonoterapiya kimi bir müalicə metodu tətbiq edərək tapırıq və s. İynə batırma və s. Bax, mən iynə batırma deyirəm akupunktura. Bu şərq təbabətidir. Çindən gəlmiş bir təbabətdir. Sonra manual terapiya var akupunkturaya oxşayan və s. Digər xəstəliklərin ağırlaşması var. Məsələn, şəkəri diabetin ağırlaşmaları var. Bu zaman ancaq neyropatiya var, sinir ağrılarını götürən dərman verin və s. kimi deyil. Bu, müəyyən bir müalicə müddətindən sonra bu neyropatiyalar keçir, sinir həssaslığı, sinir hissiyatı bərpa olunur, ağrılar keçir və insan əvvəlki sağlam vəziyyətinə qayıda bilir. Hətta şəkərli diabetdə belə müəyyən müalicələr apardıqda insanın şəkəri müəyyən həddə aşağı düşmüş olur. Daha yüngül şəkər salıcı preparatlar istifadə edirlər və yaxud da insulinin dozasını azaltmağa nail olmaq mümkün olur, bəzən hətta kəsməyə mümkün, nail olmaq mümkün olur. Bunlar hamısı inteqrativ tiblə mümkündür. Yəni, bu, böyük bir sahədir. Bu sahə tibbin çox böyük bir hissəsini əhatə edir və bioloji təbabət klinikası bu ölkəmizdə 4 böyük klinikadır və bu klinikada işləyən həkimlər artıq uzun müddətdir, 15 ilə yaxındır ki, inteqrativ tip həkimi olaraq yetişmişlər. Biz alternativ tip ocağı deyil bu. Alternativ tip fərqlidir. Biz isə inteqrativ tibi hər tərəfdən xəstə üçün lazım olan, daha yaxşı effektli olacaq bir müalicə üsulunu seçərək tətbiq edirik. Bu xəstənin sonunda sağalmasına gətirir. Yaxşı bir nəticələrdə əldə edirsiniz. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, onkoloq, mamoloq Rəna Niftəliyeva idi. Onda qeyd edək ki, həkimimiz həftənin 3-cü günləri Göyçay, 5-ci günləri isə Masallı Bioloji Təbabət Klinikasında pasientləri qəbul edir. Qalan günlərdə isə Bakıda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinə müraciət edə bilərsiniz. Efirimiz isə davam edir. Yoğun bağırsaq xərçəngini yaradan əsas səbəblər. Bu xəstəlik hansı əlamətlərlə özünü büruzə verir? İlki mərhələdə necə aşkar olunur? Müalicədə qızıl standart nədir? Kimyoterapiyaya hansı mərhələdə müraciət olunmalıdır? Onkoloq Samirə Mahmudova bütün sualları cavablandıracaq.
sağlam, səhhətdə. Bəli, bütün sualları onkoloq Samirə Mahmudova cavablandıracaq. Harda sağlam səhət verilişində? Əziz tamaşaçılar, qonağımız onkoloq Samirə Mahmudovadır. Xoş gəlibsiz, doktor. Çox sağ olun. Və əgər həkimizlə əlaqə saxlamaq istəsəniz, 050-209-95-91 nömrəsinə zəng edə bilərsiniz. Əziz tamaşaçılar, biz bugün yoğun bağırsaq xərçəngi haqqında söhbət aparacaq, amma istənilən xərçəng növü ilə bağlı Samirə xanıma müraciət edə bilərsiniz. Doktor, yoğun bağırsaq xərçəngindən əziyyət çəkən pasientlərin sayı da az deyil ölkəmizdə. Öncə istəyərdim, bu xəstəliyin əlamətləri haqqında məlumat verərdiniz. Misal üçün, süd vəzi elə bir orqandır ki, hətta evdar bir xanım belə öz əli ilə süd vəzini müayinə edərək hər hansı bir törəməni, bir bərk kütləni aşkar edə bilər. Amma bağırsağımız elə bir orqandır ki, mütləq bir həkim tərəfindən müayinə olunmalıdır. Bəzən də bu müayinələr gecikdiyinə görə xərçəngin ağır mərhələsində pasientlər həkimə müraciət edə bilirlər. Bəzən gördükləri əlamətlər onları narahat etmir, ağıllarının belə keçmir ki, misal üçün, bağırsaqdan gələn qan xərçəngdən ola bilər. Düşünürlər ki, bəlkə də belə deyək də hemoroiddir, bəlkə də hemoroid ola bilsin elə var, bəlkə bağırsaq çatıdır. İnsanlar ilk olaraq xərçəngi yaxın qoymaq istəmirlər, hətta diaqnozu qoyulanda belə bir müddət qəbul etmək istəməyənlər olur. Ona görə istəyərdim, ilkin əlaməti haqqında məlumat verərdiniz. Hansı əlaməti gördüyümüz zaman bağırsaq xərçəngindən artıq şübhələnməliyik? İlk öncə təşəkkür edirəm dəvətiniz üçün və bu qədər aktual bir mövzuya təkrar bir yer ayırdığınız üçün. Əlamətlərə keçməmişdən qabaq icazənizlə, Kön xanım, mən bir balaca da olsa epidemioloji bir balaca məlumat verim yoğun bağırsaq xərçəngində. Dünya statistikasında yoğun bağırsaq xərçəngi hər iki cinsdə, kişilərdə və qadınlarda rast gəlmə tezliyinə görə üçüncü yerdədir. Süd vəzi, ağciyər və kolorektal xərçəng ilk üçlüyü təşkil edirlər. Ölkəmizdə də əfsuslar olsun ki, yoğun bağırsaq xərçəngi yetər qədər aktual bir problemdir. Xəstələrimiz ya yerli yayılmış, ya da metastatik formada daha çox müraciət edirlər. Ümumiyyətlə, aparılan araşdırmalar göstərmişdir ki, bir həyat boyu bir insanın yoğun bağırsaq xərçəngin olma ehtimalı 21 nəfərdən birinə düşür. Necə biz süd vəzindən danışada demişdik ki, bir ömür boyu 8 nəfərdən bir qadının süd vəzi olma ehtimalı var. Bu araşdırma yoğun bağırsaq xərçəngi üçün də aparılmışdır və araşdırmalara görə hər 21 nəfərdən birində ömründə bir dəfə də olsa yoğun bağırsaq xərçəngi olma ehtimalı var. Ümumiyyətlə, deməli, yoluxma sayına görə üçüncü yerdə olsa da, əfsuslar olsun ki, xərçəngdən ölüm sayına görə kolorektal xərçəng ikinci yerdə durur və ümumi xərçəngdən ölüm faizinin 10%-ni təşkil edir. Burada əsas faktorlar necədir? Ümumiyyətlə, onkoloqlarda, cərrahlarda yoğun bağırsağı üç böyük qrupa biz bölürük. Deməli, yoğun bağırsağın sağ yarısı, yoğun bağırsağın sol yarısı və rektum, düz bağırsaq xərçəngi. Nəyə görə? Bunların həm proqnozuna görə, müalicə taktikalarının seçilməsi üçün və simptomatikalarına görə bu belə qruplara bölünür. Təbii ki, sol yarısında daha çox qan azlığı, halsızlıq, ələ gələn kütlə və cəmi 30% hallarda nəcisdə qanın olma ehtimalı olur. Sol yarısında isə daha çox obstruksiya, necə deyim, bağırsaq keçməməzliyinə uyğun sancı şəkilli ağrılar, nəcisin strukturunun formasının dəyişməsi və təqribən 50% hallarda qanda nəcisin, daha doğrusu nəcisdə qanın olması ilə biruzə verə bilir. Düz bağırsaq xərçəngi anal kanaldan 15 santimetrdə olan bölgəyə biz düz bağırsağın xərçəngi deyirik. Hətta onun özünü də biz 3 yerə bölürük. Aşağı, orta və yuxarı ampullər hissəsi olur, deməli, düz bağırsağın. Burada artıq simptomatika biraz daha, deməli, başqa olur. Burada tez-tez, deməli, tenezmlər deyirlər ona, tez-tez defekasiya aktının o istəməsi pasientlərdə və qanamanın artıq 80% hallarda, nəcisdə qanın olması 80% hallarda özünü biruzə verir. Ümumiyyətlə, yoğun bağırsaq xərçənginin simptomatikası, necə deyim, belə genel bir simptomatikadır. Halsızlıqdır, zəiflikdir, çəkinin itməsidir, qarında diskomfort hissidir, ağrıların, sancıların o əmələ gəlməsidir, nəcisin formasının, tezliyinin, xarakterinin dəyişməsidir, qəbizliyin ishaldan əvəz olunmasıdır.
belə xarakter, yəni belə xarakterik simptomlar yoğun bağırsaq üçün də keçərlidir. Nəyə görə ölüm halları daha çoxdur, doktor? Bilirsiniz, ümumiyyətlə mərhələdə müraciət etdikləri üçündürmü? Ümumiyyətlə ədəbiyyat yazır ki, kolorektal xərçəng insan həyatının daha çox 6-cı və 7-ci dekadasında daha çox rast gəlinir. Ümumiyyətlə, statistik məlumatlara baxanda da, məsələn, screening proqramları 50 yaşdan başlayır. Çünki əvvəllər aparılan taramalara görə 50 yaşa qədər kolorektal xərçəng daha az rast gəlinir. Ancaq əfsuslar olsun ki, elə bu yaxınlarda məşhur bir, deməli, xərçəng mərkəzinin yayımlarına görə 50 yaş altında belə kolorektal xərçəngin artıq rast gəlmə tezliyi artmışdır. Məsəl üçün 1995-ci ilə qədər 17% olmuşdursa, artıq 2001-ci ildən bu 4% artmışdır. Təqribən 20-21% qalxmışdır. Təbii ki, ölüm xərçəng kolorektal xərçəngdən ölüm faizi bilavasitə xərçəngin mərhələsi ilə deməli əlaqəlidir. Nə qədər gec müraciət olunarsa, o qədər müalicənin uğuru daha aşağı düşür. Deyək ki, kimdəsə sadaladığınız əlamətlər var və artıq bir onkoloqa, misal üçün, bir sizə müraciət edir. Hansı müayinələri aparırsınız? Yəni bütün halda bu əlamətlər bir sıra bağırsaq xəstəliklərinin ortaq simptomları ola bilər. Misal üçün, bağırsaqdan əgər bir qan gəlirsə, bu bağırsaq çatı da ola bilər, xoralı kolit xəstəliyi də ola bilər, kron da ola bilər, xərçəng də ola bilər. Yəni, bu ortaq simptomlar əgər varsa, xərçəng olub-olmadığını necə müəyyən edirsiniz, doktor? Gülxan, kolorektal xərçənglə məşğul olur onkoloqlar. Ancaq, ümumiyyətlə, onların screening proqramlarıdır, poliplərdir, ailə hekayəsinin olub-olmamasıdır, screeningə kimlər ümumiyyətlə daxil olunsun və yaxud siz dediyiniz kimi bağırsağın xroniki iltihabi xəstəlikləri olan pasiyentlərdir, xoralı kolitdir, kron xəstəliyidir, bunların hamısından gastroenteroloqlar məşğul olurlar. İndi, dünya ədəbiyyatında ümumiyyətlə screening proqramları 50 yaşdan başlayır. 50 yaşda nə edirlər bunlar inkişaf etmiş ölkələrdə? İldə bir dəfə nəcisin deməli, gizli qana analizi deməli, verilir mütləq. 5 ildən bir flexible deməli, sigmoidoskopiya belə bir müayinə metodu var, o icra olunur. 10 ildən bir isə kolonoskopiya deyilən yoğun bağırsağın bütün müayinəsi aparılır. Bu araşdırmalarda xərçəngdən ölüm faizini xeyli aşağı salmışdı. Əfsuslar olsun ki, indi ölkəmizdə yoğun bağırsaq xərçənginin screening proqramı hələ aparılmır, amma buradan biz, məsəl üçün, bütün topluma müraciət edə bilərik ki, 50 yaşında, 50 yaş üzəri bütün deməli, insanlar yoğun bağırsağı xərçəngi olma riskinin altındadır və buna görə onlar fərqində olmalıdır, bilməlidirlər ki, qarın boşluğunda olan bütün narahatçılıqlara görə nəcisdə qanın olması, qəbizliyin artması, nəcisin isxalla, deməli, əvəz olunması, qarın boşluğunda diskomfort, sancı şəkilli ağrılar, kəskin halsızlıq və yaxud səbəbi bilinməyən bir çəki itkisi varsa, bunlar mütləq müayinə üçün bir gastroenteroloqlara müraciət etsinlər. Aparılan müayinələr zamanı polip belə aşkarlanarsa, o mütləq təxirə salınmaz şəkildə aradan qaldırılmalıdır. Çünki yoğun bağırsaq xərçənginin əmələ gəlmə risk faktorlarının içində təbii ki, adenomatoz poliplərin də yəni yeri az deyil, böyük çoxunluqla hətta demək olar ki, onların illər keçdikcə, qaldıqca xərçəngi çevirmə ehtimalı çox-çox artır. Yəni, bir bağırsaqda polip varsa mütləq xaric edilməlidir. Gələcəkdə çevrilmək ehtimalı da var. Bir də doktor, bir sual vermək istəyirdim sizə. Bəzi insanlar, o adamların ki, ailə hekayəsində bağırsaq xərçəngi artıq var. Onlar demək olar ki, hər günlərini bu streslə yaşayırlar ki, əvvəl-axır bizə də olacaq, bizim nəslimizdə belə bir bağırsaq xərçəngi var. Həqiqətənmi, əgər ailə hekayəsində kimdəsə bağırsaq xərçəngi varsa, əvvəl-axır onlar da bu xərçəngə tutulacaqlar? Yəni, ciddi bir risk qrupuna daxildirlərmi? Gönül xanım, ümumiyyətlə, kolorektal xərçəngin ailə hekayəsinə bağlılığı 10-30% hallardadır.
Yanaşı olarak orada hereditar faktorlar var. Autosomal dominant sindromlar var. Məsələn, FAP deyirik biz. Ailəsəl adenomatoz polipozis deyilən deməli bir sindrom var və hereditar non-polipozis kolorektal cancer deyilən bir deməli sindrom var. Bu sindromlarda ümumiyyətlə yoğun bağırsaq xərçənginin əmələ gəlmə ehtimalı %90'lardadır. Lynch sindrom, Lynch 1, Lynch 2 sindromlarında. Ona görə screening proqramlarında ümumiyyətlə deyilir ki, ailəsində 60 yaşdan aşağı hər hansı bir yaşda yoğun bağırsaq xərçəngi aşkar olunubsa birinci dərəcəli qohumunda. Həmin ailənin üzvləri aşkar olunan yaş deməli qrupundan 10 il daha tez artıq screening proqramına deməli daxil olunmalıdır. Və yaxud əgər ailəsində birinci dərəcəli istənilən yaşda 2 qohumu kolorektal xərçəngi olubsa, bunlar artıq risk faktorlardır və risk qrupunun içərisindədir. Bunlar artıq ən kiçik yaşda rast gəlinmiş qohumundan 10 il daha tez screening proqramlarına daxil olunmalıdırlar. Yəni, belə deyə bilər kimi, kiminsə atasında 40 yaşında bağırsaq xərçəngi aşkar olunubsa, artıq bu şəxs 30 yaşından artıq müayinələrə getməlidir, deyilmi? Bir də doktor, kron yaxud xoralı kolit xəstəliyindən əziyyət çəkən insanlar var. Onlarda da bağırsaqda xoralar yaranır. Bu xoraların xərçəngə çevrilmə ehtimalı var mı? Varsa neçə faizdir və kimlərdə çevrilə bilər? Əgər xroniki iltihabı bağırsaq xəstəliyi, xroniki iltihabı bağırsaq xəstəliyi, bu ulcerativ kolit və yaxud kron xəstəliyi ola bilər. 10 ildən çox davam edərsə, burada xərçəngin yaranma ehtimalı 99%-dir. Bəs nə etməlidir bu xəstələr? Bu xəstələr düzgün screening proqramlarından deməli keçməlidirlər və yaxud çox yaxın təqibdə olunmalıdırlar ki, erkən mərhələdə aşkarlansınlar ki, cərrahi müdaxilə ilə daha erkən mərhələdə qarşısı alınsın. Bir də bəzən bizə tamaşaçılarımız yazırlar ki, məndə bağırsaq xərçəngi var idi. Bunu necə bildim? Qarnım gündən günə köpürdü və ciddi bir qəbizliyim var idi. Hətta günlərlə, belə deyək də, məndə qəbizlik davam edirdi. Və bir zaman artıq həkimə müraciət etdim, sancıla həkimə müraciət edir. Müayinə zamanı bəlli olur ki, bağırsağımda elə bir tör əmələ gəlib ki, bağırsağımı tamam tutub, bağırsaq keçməzliyi var və həkimin tövsiyəsi ilə heç bir, belə deyək də, tibbi onkoloqa müraciət etmədən mən bir ümumi cərrahə müraciət etdim və əməliyyat olundum. Bu cür xəstələr adətən əməliyyatdan sonra onkoloqa yaxınlaşırlar. Əslində necə olmalıdır? Yəni, ilkin əməliyyatın olması sağalma ehtimalını aşağı salırmı? Və əməliyyat zamanı biopsiya götürülməlidir mi? Bəzi xəstələrdə unudurlar hətta biopsiya götürülməyi. Çox gözəl sualla toxundunuz, Köhn xanım. Ümumiyyətlə, buradan sizin icazənizlə həm dəyərli həmkarlarıma, həm həkimlərə, gastroenterologlara, ümumiyyətlə cərrahlara bunu biz birgə deməli, bir komanda şəklində icra etməliyik. Bütün ümumi sadalandığı şikayətlərlə müraciət edən xəstələr ümumi bir konsensus şəklində, yəni plan şəklində bir müayinələrdən keçirilməlidir. Məsələn, düz bağırsağa baxıb, yuxarı yoğun bağırsağa baxmamaq olmaz. Bu, doğru bir müayinə metodu deyil. Əgər xəstənin şikayətləri varsa, xəstəyə normal bağırsaq təmizliyinə tamamən riayət etmək şərti ilə bir kolonoskopiya düz yoğun bağırsağın bütün hissələrinə baxılmaq şəkli ilə aparılmalıdır müayinə. Ondan əlavə döş qəfəsi və tam qarın boşluğu kontrastlı kompüter tomografiya çəkilməlidir. Niyə? Yoğun bağırsaq yetəri qədər metastaz vermə potensialına malik olan xəstəlikdir və spesifik simptomu olmadığı üçün bəzən xəstələr artıq 4-cü mərhələdə uzaq metastazların yaratdığı şikayətlərlə gəlirlər. Məsəl üçün, qaraciyərdə bir metastazı olur, sümük metastazı olur, peritoneal kanseromatosis dediyimiz bir deməli, periton metastazları və qarında mayenin yığılması ilə müraciət edir. Müxtəlif simptomlarla müraciət edə bilərlər. Ədəbiyyata görə metastatik kolorektal xərçəngdə ilkin müalicə əgər bağırsaq keçməməzliyi, baxın, obstruksiya və deməli, qanama yoxsa da mütləq ilk öncə tibbi onkoloqla görüşdürülməlidir ki, orada prosesin ümumi törəmənin
tumor, yəni ki, şişin yükünü azaltmaq üçün kimyəvi dərman müalicəsindən yəni, aparılır. Yəni, əməliyyatdan öncə mütləq bəli. Bir tibbi onkoloqa müraciət etməlidir mütləq, hər bir xəstə. Mütləq. Ancaq, təbii ki, burada cərrahların da yeri danılmazdır. Erkən mərhələdə birinci, ikinci, hətta hal-hazırda ölkəmizdə üçüncü mərhələdə belə cərrahların, təbii cərrahi əməliyyatının yerini heç bir kimyəvi dərman müalicəsi doldura bilməz. İlkin etapda onlar cərrahi əməliyyat olunurlar erkən mərhələdə. Erkən mərhələdə cərrahi əməliyyat olunduqdan sonra isə həmin material morfoloji müayinəyə göndərilir. Morfoloji müayinədə bizdə bir neçə prediktiv faktorlar var. Limfovaskulyar invaziyası var mı? Perinevral invaziyası var mı? 12 limfa düyünü disseksiya olunub bu. Çıxarılan limfa düyünlərdə deməli, metastaz var mı? Cərrahi sərhədlər azaddır mı? Mitoz sayı nə qədərdir? Bir çox faktorlar var. Şişin dərəcəsidir, şişin invaziya dərəcəsidir, bağırsağın neçə və hansı deməli, təbəqələrinə sirayət edibdir. Bunların hamısı artıq bizdə bir fikir formalaşdırır. Bu xəstənin uzaq nəticələrini yaxşılaşdırmaq üçün əlavə olaraq cərrahi əməliyyatın yanında bir hər hansı bir kimyəvi dərman müalicəsinə ehtiyac var mı? Və aparılan araşdırmalar göstərmişdi ki, kombinə müalicə kolorektal xərçəngdə də uzaq nəticələri xeyli yaxşılaşdırır. Ümumiyyətlə, prognostik olaraq məsəl üçün, gastrointestinal sistemin digər üzvlərindən, məsələn, pankreas xərçəngindən, mədə xərçəngindən, qat-qat proqnozu yaxşı olan bir xərçəng növüdür, kolorektal xərçəng və uğurlu, düzgün müalicə olunarsa, burada erkən mərhələdə 5 ili sağ qalım 80-90%-in üzərindədir və palliativ deməli, müalicə imkanlarında da heç də digər xərçənglərdən geri qalmır. Burada molekular genetik təhlillərlə çoxlu sayda ən qədər ağıllı dərmanlar var, immunterapiyalar var, hansı ki xəstəliyin simptomatikasını xeyli azaldır və xəstənin həyat keyfiyyətini pozmadan ümumi sağqalımına fayda verir. Və mən bunu xüsusən qeyd edib altından da xətt çəkmək istəyirəm, həkimimizin dediyini təkrarlamaq istəyirəm. Əziz tamaşaçılar, əgər kimdəsə özünüzdə yaxud ailə üzvlərinizdə bir bağırsaq xərçəngi aşkar olunubsa, həmin bir ümumi cərrahə müraciət edim, həmin əməliyyat olunum deməyin, mütləq bir tibbi onkoloqa müraciət etməlisiniz. Siz ondan sonra ehtiyac olarsa belə bir addım atılacaqdır. Kimsə bu etabı keçmədən, yəni bir onkoloqa getmədən birbaşa əməliyyat olunursa və əməliyyat zamanı da bir biopsiya götürülmürsə, sonradan bir tibbi onkoloqa müraciət edirsə, bu pasiyentlər nələr itirmiş olur, doktor? Bilirsiniz, qeyri-radikal cərrahi əməliyyat xəstənin ümumiyyətlə nəinki proqnozuna, hətta sonradan daha radikal bir müalicə alqoritmini seçməyimizə belə mani olur. Çünki bəzən elə bir deməli, xəstəliklər və yaxud mərhələdə rast gəlinir ki, xəstəlik burada erkən mərhələdə şişin yükünü, cərrahi əməliyyatın daha geniş və daha radikal aparılması üçün şəraiti yaxşılaşdırmaq lazımdır. Onun üçün, məsəl üçün, ola bilər ki, yoğun bağırsaq xərçəngidir. Qaraciyərdə solitar bir metastazı var, tək bir metastazı var. Bunu kimyəvi dərman müalicəsindən daha yaxşı şəraitə gətirib və ikisini eyni momentli, bir momentli cərrahi əməliyyata salmaq olar. Buna kürativ bir yanaşma deyirlər ədəbiyyatda və bu xəstə demək olar ki, tamamən sağlığına qovuşmuş olar. Ancaq ən qədər olub ki, xəstə müraciət edir bağırsaq xərçəngidir. Məsəl üçün, bir düyünü var qaraciyərdə, bağırsaq cərrahi əməliyyat olunubdur, ancaq qaraciyərdəki düyün orada qalıbdır. Biz elə bil hər şeyi təzədən başlamış oluruq. Təzədən xəstəyə kimyoterapiya protokolu təyin edirik ki, gələcəkdə həmin o düyünü yığışdırıb, bir də xəstəyin cərrahın stoluna verək ki, həmin o törəmə oradan çıxarılmış olsun. Ancaq xəstəyə birgə baxılıb, birgə konsilium olub və birgə bir müalicə planı tərtib olunanda xəstə əlavə birinci maliyyə xərclərindən azad olmuş olur. İkincisi, xəstəyə bir etaplı düzgün bir müalicə seçilmiş olur. Xəstə bir neçə dəfə cərrahi əməliyyata məruz qalmamış olur. Bir də doktor, hansı hallarda bağırsaq xərçəngi varsa əməliyyata ehtiyac yoxdur? Elə bir hallar var mı? Bəli, çox erkən, məsəl üçün, bəzən olur ki, poliplərdir, bizim dəyərli endoskopistlər, deməli, gastroenterologlar o polipləri eksiziya eləyirlər, çıxardırlar və orada in situ, yəni ki, invaziyası, daha doğrusu invaziv, deməli,
olmayan bir xərçəng rast gəlinir və bu xəstələr təqibdə deməli qalırlar. Əlbəttə bu çox erkən mərhələdə, 0-cı mərhələdə hətta deyə bilərik buna. O mərhələdə xəstələrə geniş cərrahi əməliyyata ehtiyac qalmır. Bəs elə hallarla qarşılaşırsınızmı ki, əməliyyata ehtiyac yox idi, amma əməliyyat olunubdu xəstə? Əməliyyata bəli, metastatik xərçənglərdə bu daha çox mənim rastıma gəlibdir. Deməli, xəstənin yoğun bağırsaq xərçəngidir, keçməməzlik əlaməti yoxdur. Kolonoskop rahatçılıqla, deməli, şişdən proksimal hissəyə rahatçılıqla keçə bilir. Xəstənin qaraciyərində, ağciyərində metastazlar var və deməli, birincili primer tumor deyirlər, biz ona elə deyirik. Birincili şişi cərrahi əməliyyatdan çıxardırlar. Bu xəstənin uzaq sağ qalımına heç bir fayda vermir və əlavə olaraq xəstə, necə deyim, bir cərrahi əməliyyat keçirmiş olur. Dünya ədəbiyyatına görə bu doğru bir yanaşma deyil. Yəni, xəstələr əməliyyat olunmamalı idi, amma əməliyyat edirlər, deyilmi? Bir də doktor, hansı hallarda əməliyyat göstərişdir? Yəni, mütləq bu xəstə əməliyyat olunmalıdır. Erkən mərhələdir. Erkən mərhələdə mütləq və mütləq xəstələr cərrahi əməliyyat olunmalıdır, radikal cərrahi əməliyyat olunmalıdır. Ondan öncə mütləq şişdən biopsiya alınmalıdır. Biopsiyanın deməli hansı bəd xassəli şiş olduğu, məsəl üçün düz bağırsaqda bəzən olur, yaxsa hüceyrəli xərçənglər daha çox rast gəlinir. Orada cərrahi əməliyyat önü konkomitant radiokimioterapiya aparılır. Bütün randomizə çalışmalar pasientin uzaq sağ qalımını yaxşılaşdırmaq üçündür. Və bu protokolları, bu tövsiyələri mütləq bir onkoloq hər dəfə öz üzərində işləyərək konferanslarla, ədəbiyyatlarla, internet vasitəsilə və yaxud webinarlar vasitəsilə bunu hər dəfə təkmilləşdirilməlidir. Burada bu dəyişdi, bu yanaşma dəyişdi, burada bu yanaşma dəyişdi. Görürsünüz, yoğun bağırsağı artıq biz 3-4 yerə bölmüş oluruq. Sağ bağırsaq da sağ deməli tərəfli yoğun bağırsaq xərçəngindən yanaşmamız necə olmalıdır? Hansı dərmanlardan fayda görə bilirik? Hansı klinikaları nəzarət etməliyik, solda necə davranmalıyıq, taktikamız necə olmalıdır, düz bağırsaqdan tamamən radikal olaraq yanaşmamız fərqlənir, radioterapiya, məsəl üçün çəmbər bağırsaqda vermir. Nə qədər amma, çox şaxəlidir. Bəli, əlbəttə, amma düz bağırsaqda radioterapiya yetəri qədər oturmuş bir müalicə taktikasıdır. Ona görə yəni bunları bilmək vacibdir. Bir də bəzən sosial mediada rastımıza çıxır cərrahlar nümayiş etdirirlər ki, xəstənin yoğun bağırsağını tamam çıxarmışıq, hətta bunu göstərirlər də. Hansı hallarda yoğun bağırsaq tamam çıxarılır, doktor? Bir də əgər yoğun bağırsaq xərçəngidirsə, yoğun bağırsaq tamam çıxarılırsa, bu problemin kökündən həlli deməkdirmi? Yəni o adam xərçənglə tamam vidalaşdı deməkdirmi? Bilirsiniz, Köyün xanım, total kolektomiya deyilən bir cərrahi əməliyyat bir neçə, indi mən cərrah deyiləm, bunu cərrahlar qədər cavablandıra bilmərəm, amma bir onkoloq nöqteyi nəzərindən bunu deyə bilərəm. Total kolektomiya cərrahi əməliyyatı dövrümüzdə də var, hələ də icra olunur. Bu multisentrik, yəni çox ocaqlı xərçənglərdə deməli ola bilər. Məsəl üçün, xəstənin çəmbər bağırsağının bir neçə hissəsində qalxan çəmbər bağırsaq da var, məsəl üçün, esvari bağırsaq da var. Ona görə burada total kolektomiya cərrahi əməliyyatına gedə bilir bu xəstələr. Və bayaq sadaladığımız o, deməli, hereditar deməli, sindromlar, xüsusi sindromlar hansılar ki, çox saylı, bəzən 100-dən çox polipi var o xəstənin, amma xəstənin həyatını xilas etmək üçün və gələcəkdə bu potensial bir kolorektal xərçəngə çevrilə bilərsə, bu xəstələrdə də total kolektomiya cərrahi əməliyyatı ədəbiyyata görə icra olunur. Ümumiyyətlə, bağırsaq xərçənginin müalicəsində ən çox edilən yanlışlar nələr olur, doktor? Əsasız cərrahi əməliyyat olur. Mərhələyə uyğun olmayan seçilmiş kimyəvi dərman müalicəsi olur. Buna da aydınlıq gətirə bilərsiniz tək-tək. Gəlin öncə yanlışları sadalayaq, sonra yanlışlar haqqında da bilmək istəyirik. Bilirsiniz, xanım, ədəbiyyata görə birinci mərhələ yoğun bağırsaq xərçəngində cərrahi əməliyyatı öncəsi və cərrahi əməliyyatı sonrası kimyəvi dərman müalicəsi verilməməlidir. Ancaq bəzən olur, xəstələr müraciət edirlər ikinci fikir almaq üçün. Doktor, mən 6 kurs kimyoterapiya almışam. Bunu ədəbiyyata görə əsaslanaraq deyə bilərik ki, xəstənin ümumi sağ qalımına heç bir fayda vermir. Əsassız i̇kinci, olub, deyil mi? Bəli, ikinci mərhələdə isə burada çox həssas yanaşmaq lazımdır xəstələrə. Ancaq T4 xəstələrində, yəni ki, törəmənin bədxəssəli şişin, bağırsağın bütün divarlarına sirayət edərsə, bu xəstələr seçilmiş qrup xəstələrdir. Orada ftor uracil bazlı və yaxud kabestabin bazlı və yaxud oksaliplatin bazlı bir kimyəvi dərman müalicəsi tətbiq etmək olar. O ki, qaldı
deməli, xüsusi qrup mikrosatelit instabilitisi high olan xəstələrdə bu xəstələr kimyəvi dərman müalicəsindən fayda görmürlər. Ona görə bunu bilən mütəxəssislərimiz ikinci, yüksək riskli qrupa aid olmayan xəstələrdə mütləq MSI analizi verilməlidir. MSI analizində high görüldüyü zaman bu xəstələr takibdə qalmalıdır. Bunlara kimyoterapiya verilməməlidir. O ki, qaldı bizim üçüncü mərhələ yoğun bağırsaq xərçənginə. Bu xəstələrə normasından az kimyoterapiya verməyin. Bu xəstələr 6 ay kimyoterapiya almalıdırlar və 6 ay mütləq bu sitostatik preparatlar almalıdır. Çünki ümumi sağ qalımı ancaq o zaman yaxşılaşdıra bilirsiniz. Doktor, bir də istəyərdim söhbətimizi xəstə hekayələri ilə, uğurlu xəstə hekayələri ilə bitirək. Hazırda yoğun bağırsaq xərçənginən əziyyət çəkən və müalicə etdiyiniz pasiyentləriniz varmı? Vəziyyətləri necədir? Hansı vəziyyətdə mərhələdə sizə müraciət etmişdilər? Müalicə necə effekt verdi? Bu haqda da məlumat verərdiniz. Deməli, bəli, əlbəttə var. Mən də onkoloq olaraq, deməli, kolorektal xərçənglərinə müalicə olurum. Ümumiyyətlə mən onkoloqun deməli, pasiyent ilkin mərhələdən müraciət edən edərkən sevincindən biraz danışmaq istəyirəm. Bu, bilirsiniz, bir, bəlkə də uşağın bir sevincinə bənzər bir şeydir ki, biz, məsəl üçün, patoloji raporu görəndə baxırıq ki, prediktiv faktorlar yüksək deyil, xəstə radikal cərrahə əməliyyat olunubdur, vaxtında müraciət edibdir və doğru əmin əllərə düşübdür və xəstənin, məsəl üçün, heç bir yüksək riskli qrupa aid deyil, bu bir sevincdir. Bu həm öz necə deyim öz vətəndaşımızın adına, həm səhiyyəmizin adına, həm bunu bilən o multidisiplinar komandanın adına çox böyük bir sevincdir. Niyə? Çünki yararlı olmaq, faydalı olmaq, kiməsə əlindən gələn köməkliyi göstərmək və bu işi çox dürüstcə görmək çox böyük bir keyif yəni verir Bəli. İnsana. Çünki burada mütləq və mütləq dürüstlük, ədalətlilik, pasiyentə özüm qədər, necə deyim, hörmətlə yanaşmaq, səbirli, necə deyim, bunların hamısını ona izah eləmək və bu yolun necə gedilməsinə əlindən gələn köməyi göstərmək. Bələdçilik etmək. Bu, bəli, bu, yəni, düşünürəm ki, belə bir toplum yarada bilsək, belə bir yanaşma yarada bilsək, biz də inkişaf etmiş ölkələr kimi xərçəngdə qalib ölkələrdən olarıq inşallah. Son bir sual da vermək istəyirəm sizə. Bəlkə də biz izləyən tamaşaçılarımızdan kimsə yoğun bağırsaq xərçənginən əziyyət çəkir. Bilmirəm hansı mərhələdir. İstənilən bir mərhələdə yenə müraciət etsinmi həkimə? Bəzən əllərini üzürlər. Artıq vəziyyətim ağırdır deyirlər. Mərhələsindən asılı olmayaraq, hər bir xərçəng xəstəsi üçün yenə də bir müalicə varmı, bir işıq varmı? Köyün xanım, sevindirici bir haldır ki, ümumiyyətlə, xərçəngdən ölüm sayıları getdikcə azalmağa meyil edibdir. Bu, yaxşı bir deməli, nəticədir və düşünürəm ki, xərçəng ümumiyyətlə önlənə bilən bir xəstəlikdir. Fiziki aktivliklərini əskik etməsinlər, çəkilərinə diqqət eləsinlər, yediklərinə diyet burada çox vacibdir. Məsəl üçün, daha çox lifli qidalardan istifadə etsinlər, meyvə tərəvəz bolluca istifadə etsinlər, fiziki aktiv olsunlar, yerisinlər, pilənməyə nəzarət etsinlər, alkoqoldan, tütündən biraz uzaq dursunlar. Bunlara riayət edərkən və bir vətəndaş 50 yaşından sonra artıq fərqində olarsa ki, belə bir xəstəlik var, önlənə biləndir. Bunun bir, məsəl üçün, gizli nəcis qanda, gizli, daha doğrusu nəcisdə gizli qan analizi deyən belə bir müayinə metodu var. Ona müraciət edə bilərəm. Ailəmdə olmuşdu, məsəl üçün, atamda olmuşdu, anamda olmuşdu, bacımda olmuşdu. Fərqində olarsa, onların hamısı önlənə bilər. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Mən çox sağ olun. Edirəm. Əziz tamaşaçılar, bizim qonağımız onkoloq Samirə Mahmudova idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 050-209-95-91 nömrəsinə zəng edə bilərsiniz. Biz bugün yoğun bağırsaq xərçəngi haqqında söhbət apardıq. Amma istənilən xərçəng növü ilə bağlı istənilən mərhələdə Samirə xanımın qapısını döyə bilərsiniz. Mən sizinlə sağollaşıram. Qısa bir aradan sonra isə efirimiz yenə davam edəcək.